Bu gün mərhum jurnalist Rasim Əliyevin vəfatından 4 il keçir. Yaxınları, peşə yoldaşları, siyasi partiya üzvləri onun məzarı başına toplaşaraq Rasimin xatirəsini yad edib, onunla bağlı xatirələrini paylaşıblar. Xatırladaq ki, 2015-ci il avqustun 8-də Qəbələ Futbol Klubunun oyunçusu Cavid Hüseynovun qohumları tərəfindən döyülən reportyor Rasim Əliyev avqustun 9-u səhər saatlarında müalicə aldığı bir saylı şəhər kliniki xəstəxanasında dünyasını dəyişib. Xəstəxanadan verilən məlumata görə jurnalistin ölümünə səbəb daxili qan axma olub. Bu artıq terrordur. Əllərində külli miqdarda xaldan uğranmış vəsait, top tüfəng. Bir qələmə qarşı çıxıblar. Amma məlum şeydir ki, xalqa qarşı müharibə həmişə uğursuz olacaqlar, qələmə uduzacaqlar. Eşq olsun cavanlarımıza, inşallah qələbə sizindir. Rasim Əliyev Azərbaycanın ən tanınmış, ən görkəmli, ən cəsur, ən intellektual səviyyəyə malik olan jurnalistlərindən biri idi. O, Elmar Hüseynov kimi, Rafiq Tağı kimi, azad söz uğrunda, ifadə azadlığı uğrunda, demokratiya uğrunda mübarizəsinə görə şəhid olmuş jurnalistlərimizdəndir. Rasim Əliyevin itkisi Azərbaycan jurnalistikasına da, Azərbaycan cəmiyyətinə də ağır zərbə vurdu. Və Rasim Əliyev həyatda olduğu dövrdən sonrakı dövrdə də əslində yenə də bu mübarizəni davam etdirir. Yəni, bugün əgər burada Mehman bəyin dediyi kimi adamların sayı arzu olunan səviyyədə olmasa da, bugün həm burada deyilən fikirlər, həm bura bizim toplaşmağımız, bütün Azərbaycan cəmiyyəti tərəfindən izləniləcək. Yəni, imkan olsaydı, məlumatlı olsaydılar, yəqin ki, bura gələn adamların sayı, burada olan adamların sayından qat-qat çox olardı. Çünki Rasim Əliyev sevilən, ürəklərdə yaşayan bir şəxsiyyətdir. O, yalnız valideynlərinin övladı deyil, yalnız üzvü olduğu RATI təşkilatının, yalnız əməkdaşlıq etdiyi mətbuat orqanlarının nümayəndəsi deyil. O, bugün bütün Azərbaycan xalqına məxsusdur və mən əminəm ki, Azərbaycanda bir azad cəmiyyət, bir hüquqi dövlət, demokratik cəmiyyət qurulduqdan sonra Rasim Əliyevin də, Elmar Hüseynovun da, Rafiq Tağının da bugün həbsdə əziyyət çəkən, həbs olunmadan əziyyət çəkən bütün jurnalistlərimizin də qədir qiyməti bilinəcək, qədir qiyməti veriləcək. Çox sağ olun ki, bugün gəldiniz. Həmkar jurnalist dostumuzu Rasim Əliyevin unutmadınız, onun yanındasınız. Öz adımdan, təşkilatın adından və Emin Hüseynovun adından öz təşəkkürümü bildiririk. Rasimin biraz ağırdı o anları yada salmaq. Çünki Rasimin ölümü biz yenə də görürük ki, Azərbaycanda jurnalistlərə qarşı cinayətlər davam eləyir və bu cinayətlər daha çox sözün düzünü deyən, korrupsiyaya batan məmurları ifşa eləyən jurnalistlərə qarşı olunur. Həmçinin Elmar Hüseynovu demək olar, Rafiq Tağını demək olar və digər jurnalistlər, hansı ki, hal-hazırda həbsdədir. Lakin Rasim Əliyevin ölümü biz yenə də düşünürük ki, tam araşdırılmayıb. Bu cinayətin arxasında duranlar, bu cinayətdə əli olanlar tam olaraq cəzalanmayıb.